Mənimlə o dərs budur ki, biz azərbaycanlılar heç kəsə inanmırıq, qarşılıqlı münasibət də yerində. Pişəvəri də gəldi, onu imtihan elədi. Və demək, bizim ordumuz Azərbaycanın fədai ordusu. Yaşar bəy, Zəncanda, Miyanada və Qəzvin ətrafında qalib gəlirdi. Arxadan vırdılar və milləti demək ki, hər tərəfli çörəklə imtihana çəkdilər. Və oğurlarda, ruslar oğurlayıblar burada millətin var yox onu. 73 il, Əjdər bəy, 73 il sözü kəsmətə bağışlayırsınız, çox-çox üzr istəyirəm. Çünki bir zamanımız məhduddur, həqiqəti. 73 il bir illəri 73-cü il idi ki, 21 Azər hərəkatından keçir. Hala bu günə qədər, baxmayaraq ki, Güney Azərbaycan Milli Hərəkəti çox böyük. Bugünkü olan Güney Azərbaycan Milli Hərəkəti ilə çox uzaq deməyəm, öz yaşıma uyğun deyəm, 20 il bundan qabaqçı olan Güney Azərbaycan Milli Hərəkəti qabili müqayisədir. Yəni, müqayisə etmək olmaz, bugünkü atmosferdən 20 il bundan qabaq. Amma bu 73 ilin içində bugünə qədər hələ yəni, təkrar olunmayıbdır 21 Azər və demək olar ki, demokrat firqəsinin yaratdığı azadlıqlar və dövlətçilik. Niyə? Boşluq nədədir? Millətə gərçəlik deyək. Əmpiryal güclərini nə olsun ki, ayaq qoyumları biz gərçəlici deyəndə kimsənin demək ki, xətrinə deyəcək. Amerikanın xətrinə deyəcək. Zaten borcumuz olur ki, gərçəlidir. Gərçəlikdə qalır, tarixliqində qalır. Burada bir milləti basqıya yapılır. Necə ki, Azərbaycanın quzeyində, Cumhuriyyətdə, Doktor bəy söylədilər, represiya olur. Represiya da nədir? Millətin düşünən nöqtəsi beynində, o beyinləri olanı vırıblar. Və Azərbaycanın güneyində də əsas beyni vırıblar, millətin başını düşüncə imkanını əlindən alıblar. Və necə ki, indi sınıfdır, fars dövlətçiliyinin beli qırılıbdır, irtizacı, şavinist, işğalçı bir dəstənin əlinə düşübdür. Ona görə də bu günləri millət ki, nədə bu hərəkatın o əsas nöqtələri cüvəlibdir, gəncilik meydana gəlir. Hamı da istəyir ki, xaric daxil bir iddiyədə dən dökürlər, dən. Dökürlər, çəkirlər, trigon verirlər, oradan-buradan yığılırlar hansı dövlətlər və bir də klan dəstələr, özümüz içimizdən də var, klan dəstələr də görür Azərbaycanın güneyi sabah müstəqil olanda, bunların demək ki, işi o cür ki, getməyəcək və demək ki, salsafına məşğul ola bilməyəcəklər. Və nədir? Bəy, izninizlə, bir dəqiqədə söyləyəm mən. Buyuruz. Bu günləri Azərbaycanı, Sayın Doktor Qərəvi, 10 illərdir bu işlə məşğuldur. Biz də bu ilə, demək ki, bu işlə 10 illərdə məşğuluq. İran adına siyasətə də bu gün gəlməmişik. Aynən biz bizimkiləri bəli çıxır ki, hə, Doktor Qərəb bəy deyib bunu, Yaşar bəy deyib, Əjdər bəy deyib, Əjdər bəy, bağışlayın, mən də bəzbəkim, özümə də Yaşar bəy deyirəm. Bağışlayasın. Bu Qüzeyli Örgəşli adamın deyil. Sonra özlərinə müəllim deyirlər bir dəsi. Sözüm ondadır ki, bəy, bizim özümüzünkiləri deyəndə deyir, əşi yox, hep day bizimki deyil, deyirsən, ayı balam. Sən millətimsən, canımsan, qanım səni qucaqlayıram, səndən otururam, gülürəm, deyirəm. Amma o dönür günə də baxır o qədimki ağalana. Yox, gərək bunu Rus deyə, gərək bunu üzlənirə Fars deyə, onlar beynlidirlər, o komünist deyə, o dinçi deyə, malla deyə. Deyirəm, bunlar hamısı sənin millət və dövlət və düşmandırlar. Ona görə də, bugün bunu biz özümüz deyirik. Nədən? Bugün gəncilikimiz də, millətimiz də, Azərbaycan milləti bilirsiniz, gənc millətdir Azərbaycan ölkəsi orada. Gəncilik bu günləri bütün çətinliklərə rağmen deyib, bax, belə məndən Farsın iki gəlməsin. Farsın dövrəsinə belə getmirəm. Hətta belə əlində halva da gətirsə amandı zəhərdir. Getmirəm və millət istiqlal deyir. Bunların hamısı da bunu başa düşürlər. Çalışırlar ki, xaricdən impozə edələr ki, yox, bəlkə hələ gedər federala gəlib öldürərək. Kim öldürəcək? Nəyi öldürəcək? O zaman bəni Azərbaycanla 21 Azərdə Fars başarırdı, Fars işğalçı dövləti var. Başında gələnlər də İrançı komünistlər, arxasında şvarçıqaflar durmuşdur, bir yandan Rus xiyanət eləmişdir, dünya dökülmüşdür Azərbaycanın üstünə. Bu günləri bu Fars dağılıb gedir, imperiyalar buradan gediblər, cəsarət etməzlər və bu günləri küllü Türk dünyasında, Türkiyənin də arşivləri açsın, ona görə deyim açsınlar. Yəni, bu günləri sabahda kimsə Türkiyədə yönətimə gəlirsə, özünü Azərbaycana qarşı sadiq aparmalıdır. Azərbaycan Cumhuriyyətini buradan deyirəm, bu tribunadan. Sənə nə olubdur? 30 ildir müstəqil olubsan. Niyə o məftirləri götürmürsən? Tehran casusu gəlir, Bakı doludur Tehran casusu ilə. Götür o məftirləri.
Qoy millət çantası əlində gəlsin, getsin Gəncəyə, gəlsin, getsin Bakıya. Naharını orada yesin, o pulu orada xərcləsin. Qoy bu cəmaat yüz minlərlə qorxu ilə yox, getsin Təbrizə gəlsin, ara açılsın. Bu nə? Burada nəsə şey var. Yox, casuslar gələr, yalandır. Məsulləri götür, qoy millət özü ölsün, getsin, gəlsin, görsünlər. Və burada, və sözün sonu, millət istiqlal istəyir. Mənim də, sizin də, bizim də hamımızın borcudur ki, əlimizə bir tribun düşsəyin, hər məclisdə, toyda, yasda, xaricdə, daxildə, hər yandan o millətin səsini deməliyik. Ey Amerika, eşit, ey filancəslər, bilin, bu millət istiqlal istəyir, dənənmişləri yenidən dənəməz və bir şey də var. Nə Tehran, nə Fars. O qədər zəifdirlər, bir-birlərini yeməklə məşğuldurlar və hamısı da deyirlər. Bax, bir saatindən qabağa, mən bunların bəzi televizyonlarına baxırdım, işimiz budur. Baxırdım, hamısı deyirlər, İran əldən gedir, İran gedir, hətta tanınmış birisi var, o günlərdə Amerikada bəlli bir konferansda iştirak eləmişdi. Deyir ki, Hastarların, Sifahın İnqilab Qvardiyasından əgər filan satxın fərman deyib gətirib prezident eləsələr, İranı saxlasa, eybi yoxdur. Dünən nədir? Yəni, bunların hamısının sevdası İran adlanan yerdir və mən söyləyirəm, biz İran adlanan yer adda bir məmləkət tanımırıq, Fars dövlətçiliyini qəbul etdirik, millətimiz işğalçını çıxartmaq istəyir və istiqlal qoymuşuq, onda da dəyənmişik, millətimiz də bu yoldadır, daxildən də gücümüzü və bu millətə dəyənərək görür və deyirik istiqlal. Buyurun. Çox sağ olasın, çox təşəkkür edirik sizdən. Dönürük Nurəddin bəy Qərəvi, ay Qərəvi. Mən bu sorunu Əjdər bəydən soruşdum, sizdən də soruşmaq istəyirəm. 73 il keçdi və hələ bir günə qədər biz təcrübə olaraq yeni bir 21 Azəri yaşada bilməmişik. Sizcə illəti nədədir? Əlbəttə, yenə də qeyd ruxşəyə. Çünki məsələ budur ki, siz bir millətin, yəni belə deyək də, biz elə şumallı qərdəşlərimiz bizim müqabilimizdə bir dənə misaldır. Yəni onlar da öz hakimiyyətlərini 70 il itirmişdilər, fəqət qura bilməmişdilər. Bir müqeyyət gəldi qabağa ki, qura bildilər. Qaldı ki, niyyət olsun. Yox. Məsələ bir şey ki, vardı, əlbəttə bir millət öz o nə cür deyirlər, sıravi vətəndaşın gündəlik, gündük məsələləri ayrı şeydir, ziyalının məsələsi ayrı bir şeydir. Siz bir millətin ziyalılarını yox etsəz, ziyalılarının başını yesəz, təbii ki, o millət özünə gəlməsi biraz uzun çəkər. Əvvələn, 21 Azərdə tək bizim Şumalı Azərbaycana gedən bazı qərdəşlərimizin yanı xaricində kulli miqdarda o cür ki, mən bu gün eşitdim, təribən 6-7 min insanı da Azərbaycandan sürgün etmişlər İranın pis məntəqələrini. Ki, əlbəttə onlar o aydın kitlələridir. Və şayət də sizin də ailədə də tanış olsun o adımlardır. Yəni, sözün qüvvəti İsfahanın ətrafında əcəl yanlış etməsən Firidun Şəh adında bir yer var ki, böyük bir qüvvəni, böyük bir kütləni, mən oraya getmişəm, yaxından özüm şahid olmuşam ki, hamısı milli hökumətdən sonra sürgün olurlar ora. Bəli, milli hökumətdən sonra bir böyük kütlə sürgün olur. Yəni, bunlar toplumun aydın kütlələridir. Toplumun işlərini qabağa apıran, düşüncəni yayan kütlələrdir. Ondan sonra Azərbaycanda olan baskı nisbət o biz İranın deyilən yerin o birisi məntəqələrinə görə daha şiddətliydi. Bu məsələyə həssasiyyət var idi. Mənim heç öz mədrəsə dövrüm yadımdan çıxmadı. Mədəsə dövründə mən heç bir zaman inşanı farsı yazmadım. İnşanı onlar məktəbdir ama farsı türkü yazırdı. Ahirde qədan etdilər. Yo, məsələ, və hətta bilmirəm siz əl üzə çatıb yox, siz o Qızıl Dağını oxusaz ki, mənim naziz qələmimləndi, belə deyək. Yo, 1342-də yazılıbdır. 1342-də Şəhriyara xitabı. Şəhriyarın Tehranda gedib qalmasına xitabı.
Yox, Şəhriyar da çox yaxşı, sonra şey olmuşdu, çox da rağib olmuşdu məsələyə. Yox, məsələ, yəni dava, o istər-istəməz ufaqlıqdan onlar üçün dövbərdə vardı, fəqət dövbər şey idi, münasib idi. Və bir ayrı bir ünsür də var idi. Necə ki, milli hükumətin zamanında bizə dağdan xəncər vuranlardan birisi Hizb-ut-Tuda olmuşdur. Və rəhmətliq Pişəvər də deyir ki, əgər rəftarızı düzətməsəz, məcburam ki, sizi ifşa edəm. Yəni, ondan sonra da, yəni, milli hükumətdən sonra da, bunlar bu işlərdən əl səyməmişlər. Siz baxın, Pişəvər, yəni,